Bismillah. Bir epizod Bəhrəm müəllim tərəmişə qabından çıxardanda. Allah rəhmət tarif qabından çıxardanda götürərdi. Özü Bəhrəm müəllim simlərini o simdə olanda məsəl biz o simdən çala bilməzdik, qalın simlərdi. Bəhrəm əmidə. Bəli, çünki o biləngi o simlər davam eləyir. Bizdə o bilən yoxdur. Bəli. Götürər tara bir də mizrab çəkərdi belə vurardı. Ya deyərdi, hə, Koroğlunun qıratı. Olsun, bir dəfə abi. Bir epizod danışım, bu tərdən. O vaxtı mənə bir şəkil lazım oldu. Yəni ki, Yunus-i Xətti ilə Fransadan gəlib bizi yazmışdılar burada, Bakıda. Diskə, orada çıxmalı idi disk, Fransada. Mən evdən çıxanda, mənə zəng olundu ki, bəs gəl şəkil çəkdirmək lazımdır. Mən şəhərə çatanda, dedilər, bəs tarı götürməmsən, dedim, yox. Birdən ağlıma gəldi ki, onda Bəhrəm əm həyatda yox idi, bu 93-ün söhbətidir. Dedim, gedim Bəhrəm müəllim gilə, yoldaşı Münəvvər xanım, Allah rəhmət eləsin. Dedim, gedim tarı mənə verərlərmi? Zəngi düyməsini bastım. Münəvvər xanım dedi, gəl içə, dedim, yox, gəlmirəm. Bir iş üçün gəlmişim sizin yanınızı, dedim, nədir o? Dedim ki, bəs yadımdan çıxıb tarı götürməmişəm, mənə deməyiblər. Bəhrəm mənim tarım mənə verərsinizmi şəkil çəkdirməyə? Baxdı bir belə. Dedi, Vamik, sən gəlmirsən. Kim gəlsəydim o tarı verməzdim. Mən sənə inanıram. Bəs də sizin özünüz bu sözü deyəndə kövrəlirsiniz. Çox kövrəlirsiniz. O tarı mənə verdi, o yadigar məndə o şəkil. Yəni ki, hər adam arxayın olmaq olmaz. O mən... Onların evinə çox məhrəm idim. O evin mən, duraq bir evladım biri olmuşam Bəhrəm müəllimin. Deyirlər ki, Bəhrəm müəllim hər kəndə gedəndə tarı nəsə dəyişilmiş, nəsə eləyirmiş. Bəhrəm müəllim birincisi tarı çox gözəl bilirdi. Tar alətini, o da ki, atasından Meşə Süleyman, tarın bütün içini bilirdi ki, tarda nə vardır. Tarın səsi harasındadır, ona nəsər eləmək olar, harasını... Özü düzəldib. Özü düzəldib. Yəni, bütün razımiyyətlərini, hər bir şeyi... Neçə tarı var Bəhrəm əminin? Hal-hazırda iki tarı var, ikisi də məndədir. Biri də muzeydədir. Biri də muzeydədir. Yaxşısı muzeydədir, yoxsa necə? Ələ, hamısı yaxşıdır. Bəhrəmin tarlarının qiyməti yoxdur. Üç tarıdan desəydilər ki, birini ver muzeyə, onu baxsınlar, amma sənətkar üçün lazım olanları üçü də eyni cür idi. Vallahi mən özüm çox hevsləd Deməli ki, həmin tembirdir. Mən bayaq Elxanla baxdım, tembir deyişməyib. Neçə ildə Elxan çox sağ ol ki, tarif bu vəziyyətdə sən, yadı yaşımı saxlamızsan. Həmin o Bəhrəm müəllimin çaldığı tembir səsdir. Həmin səsdir. Həmin səsdir. 23 ildir. Bəlkə deyirəm, çalsın görə həmin ifadı mı? Onu deyəcəm, qoy, onu da deyim. Deməli, Bəhrəm müəllim məsəl üçün tutaq bir xeyir gəndərə gedəndə bilirdi ki, harada nəmişliyi var. Məsələn, dəniz qırağındadır. Biz onaya gedəcək, Kürdəxanaya gedəcək, ya Nardarənə. Onun bir neçə xərəyi vardır. Tarın xərəyi hissəsi. O tarif. Məsəl üçün, nəm olan yerləri çıxardar və hündürünü salardı. Və yaxud tarın üzünü axşam yuyardı ki, sabaha o yatmasın. Bunu bir dəfə yuyanda, məsəl su ilə və yaxud da ki, əgər vaxt varsa, tarın üzünü dəyişərdi, biraz qalın üz çəkərdi bura ki, yatmasın. Yəni, hər kəndi havasına görə o alət danışsın.
böyle şeyler vardı. Atamı yandırdın hemen. Sağ ol dostum ya. Haberim yoktu sen böyle şeylerle.